Sizi fizika dərsində salamlayıram. İndi biz çevrə üzrə bərabər sürətli hərəkətdə sürət mövzusuna aid 3 sualın izahına diqqət edək. Birinci sualımız belədir. Velosipedçi 90 metr radiuslu çevrə üzrə 10 metr bölək saniyə sürətlə hərəkət edir. Velosipedçinin dövr etmə periodunu tapın, pi bərabərdir 3 qəbul edin. V bərabər 2 pi r bölək t, yəni çevrə üzrə hərəkətdə sürət düsturuna nəzər salsaq, buradan dövr etmə periodunu t bərabərdir 2 pi r bölək v kimi taparıq. Məsələnin şərtində verilən qiymətləri yerinə yazsaq, 2 vuraq 3, yəni pi-nin yerinə 3 yazırıq, r-in yerinə 90 metr yazırıq, v-nin də yerinə 10 metr bölək saniyə yazırıq, bərabərdir 54 saniyə olacaq. İkinci sual. Avtomobil 60 metr radiuslu çevrə üzrə bərabər sürətlə hərəkət edir. Onun 1,8 kilometr yol getdiyini nəzərə alaraq neçə dövr etdiyini hesablayın. Pi bərabər 3 qəbul edin. Avtomobil çevrə üzrə hərəkət edirsə, onda bir tam dövrdə gedilən yol çevrənin uzunluğuna bərabərdir. Yəni 2 pi r-dir. L 1 bərabərdir 2 pi r. N dövr zamanı gedilən yol isə L bərabərdir 2 pi r vurax n-dir. Yəni bir dövrdə gedilən yolu dövrlər sayına vurmaqla n sayda dövrdə nə qədər yol gedib onu tapırıq. Buradan dövrlər sayını n bərabərdir l bölək 2 pi r kimi hesablayırıq. Bu da bərabərdir. L-in yerinə 1800 metr yazırıq. Məsələnin şərtində 1,8 kilometr verilib, metrə çevirdik. 2 vuraq 3 vuraq 60 metr, yəni radiusun yerinə 60 metr yazdıq. Bu da bərabər 5 dövr alınır. Üçüncü tapşırığa diqqət edək. Çevrə üzrə bərabər sürətli hərəkət edən cismin dövr etmə periodu 20 saniyədir. Cisim A nöqtəsindən keçdikdən 45 saniyə sonra sürətinin istiqamətini göstərin. Biz bilirik ki, çevrə üzrə hərəkətdə sürət verilmiş nöqtədə çevrəyə toxunan istiqamətdə yönəlir. Burada cisim saat əqrəbinin hərəkəti istiqamətində hərəkət edir. Şəkildə qeyd olunub. A nöqtəsində sürət A nöqtəsindən çevrəyə çəkilmiş toxunan istiqamətdədir. Biz 45 saniyə keçəndən sonra sürətin istiqamətini tapmalıyıq. Məsələnin şərtində böyük T period 20 saniyə verilib, zaman 45 saniyə verilib. Biz baxaq ki, 45 saniyə ərzində cisim nə qədər dövr edib. Dövrlərin sayını tapmaq üçün kiçik T-ni böyük T-yə bölməliyik, ümumi zamanı dövr etmə periyoduna bölməliyik. Buradan alırıq ki, 45 saniyə bölək 20 saniyə bərabərdir 2 tam 4-də 1. Yəni, cisim 2 tam 4-də 1 dövr edib. A nöqtəsini keçəndən sonra 2 dövr etdikdə yenidən A nöqtəsinə qayıdacaq. 4-də 1 dövrdə isə, bax bu nöqtəyə gələcək, B nöqtəsinə. Çevrənin 4-də 1 hissəsini gedəcək. B nöqtəsində sürət isə B nöqtəsindən çevrəyə çəkilmiş toxunan istiqamətində yönəlir. Yəni, gördüyünüz kimi, şaquli aşağı yönələcək. Beləliklə, biz çevrə üzrə bərabər sürətli hərəkətdə sürət mövzusuna aid 3 tapşırığın izahına diqqət etdik. Sağ olun, növbəti dərslərdə görüşənə dək.